Hər kəsə salam. Bugün sizlərlə bir yerdə High Video markalı kameranın proqrama necə quraşdırmaq olar? Bu haqda video çəkəcəm. İlk öncə nə etmək lazımdır? Kameraya reset atacaq. Reset atdıqdan sonra və işlətdiyimiz proqramda telefonda yüklü olması lazımdır. Ya High Video yazıb App Store-dan və yaxud da ki Google Play-dən yükləyə bilərsiniz, ya da ki üstündəki QR koddan oxudub yükləyə bilərsiniz. İndi mən reset atdım. Reset atarkən də biz proqramımız haqqında məlumat toplayaq. Proqramı açdığımız zaman burada altda bir neçə bölmə var. Beyin, haber, nə bilim, cihaz, bir daha cihaz. Və burada kamera cihazları var və digər cihazlar var. Routerlar falan. Router deyərkən MBR falan, MBR, DVR haqqında burada da cihazları əkləyə bilərik. Burada isə kameramızın növləri var. Bu kameramız bu növlərin arasında olmadığı üçün nə edəcək? Gördüyünüz kimi artıq reset bitdi. İndi qoşulmağı haqqında məlumat deyir. Burada kameralarımızdan heç biri buna uyğun gəlmir. Amma kameramızın üstündə High 05 yazılır. Burada da H5 var. H5-dən biz qoşulmamızı irəlidəcəyik. Burada QR seçimini seçirik. Ayarlara girecek. İcazələr verəcək. Proqram haqqında. Yəni, proqram onsuz təhlükəsiz proqramdır. Rahatlıqla icazəni verə bilərsiniz. Burada gördüyünüz kimi bütün hamısına icazə veririk. Sonra geri uygulamanı kullanarkən burada Wi-Fi-mızı yazırıq. Burada Wi-Fi-mız və Wi-Fi-mızın parolunu cihaza oxudacaq. Və cihazımıza bu QR kodu tanıtmalıyıq. Təxminən 15 santimetrlərdən oxuyur. Bu səs gəldiyi zaman demək QR-mızı oxudu və irəlini vurub bu faizdə olana qədər gözləyirik. Yüklənmə bitdikdən sonra bu cür bir ona işarəsi gəlir və tamam vururuq. Burada cihazımızın adını seçə bilərdik. Bir dəfə yüklədiyim üçün yəqin ki istəmədi məndən. Proqramımız xəta verdi. Yenidən giririk. Gördüyünüz kimi burada kameramız işlək vəziyyətdədir. Kameramızı buradan bəzi ayarları var. Məsələn, HD-lik ayarını maksimuma gətirirəm. PTZ-ni mən bu cür işlətməyim. Sağlıqlı olmayacaqdır. Arxasından tuturum. Gördüyünüz kimi burada odaklama və yaxınlaşma işləmir. Bu kameramızda bu özəllik yoxdur deyə işləmir. Elektronik yaxınlaşdırma istifadə edirik bunun yerinə. Gördüyünüz kimi çıxışı vururuq. Və burada gəzinti, göz qulaq olmaq bu cür özəlliklər var. Bunları aça bilərik. Əlavə olaraq burada dinləmək var. Burada kameranın səsindən səsini eşidirsiniz. Və danışmaq var. Burada da telefonun səsindən kameramızdan çıxır. Bu cür. İcazəni veririk. Salam. Gördüyünüz kimi burada danışdığımız zaman kameramızdan səs çıxır. Və gecə görüş modu var. Ayarlardan incə ayarları dəyişə bilərsiniz. Aldığınız zaman zaten buralardan özünüz yavaş-yavaş ayarları düzəldə bilərsiniz. Kayıt modu var, yakala modu var. Burada şəkili yakalayırıq və videonu kayd edirik. Ondan sonra mikrokart taxıb görüntüləri birbaşa kayd edə bilərsiniz. Mən mikrokart taxmıram, sadəcə onlayn kamera kimi istifadə edirəm. Burada da yaddaşa yazılan video görüntüləri görə bilərsiniz. Özünün yaddaşı yoxdur, mikrokart dəstəkləyir. Mikrokart da taxılmadığı üçün zaten yaddaşına yazmır. Gördüyünüz kimi HD-liyi normaldır. Qiyməti Umikoda 105 manatdır. 105 manata dəyərmi? Ortalama görünüş və keyfiyyətinə baxdıqda dəyər deyirəm. Çöl üçün idealdır. Yəni suya davamlıdır. Yağış və toza davamlıdır. Yəni birbaşa suya daldırdığınız zaman təbii ki xarab olar. Amma yağış suyuna davamlıdır.
Gördüyünüz kimi kameramızı tam olaraq sizə göstərim. Kameramız bu şəkildədir. Sadə görünüşü var. Arxasında 4 ədəd probka yerindən tuttura bilərsiniz. Birinci arxasını tutturursunuz, sonra da burada 2 şurupunu açıb arxasını tutturduğunuz zaman sonra 2 şurupla kameramızı bərkidir. Kameramızın ağırlığı da zaten çox deyil. Arxasında kolonkası var, mikro dəstək yeri buradadır. Reset düyməsi də yenə buradadır. Gördüyünüz kimi reset düyməsini də sizə göstərirəm. Reset düyməsi burada, mikrokart yeri burada. Bunun da rezin kauçukdan üstü bağlıdır. Kameramızın qabağı qara olduğu zaman işığımız yanır. Avtomatik olaraq. Normalda işığı var. Yəni gecə görünüşü ortalama yaxşı ola bilər. Əlavə də burada 3.3 mm kamera istifadə olunub, 3 megapiksellidir. İşığı olduğunu deyilib, 12 voltdan işləyir. Bu cür adapterdən işləyir. 12 volt istənilən bu adapterdən taxdığınız zaman işləyəcək. Kameramızı mən çıxarıram indi. Adapterini də sizə buradan göstərim. Demək, girişi 100-240 volt arasıdır. Yəni SMPS adapteridir. 50-60 Hz arasında işləyir. Adapterin çıxışı 12 voltdur. 2 amperə qədər dəstəkləyir. Adapterimizi də taxdığımız zaman burada işığı yanır. Kameramız bu şəkildə idi, proqramımız da bu şəkildə idi. Əsasən proqramı qoşmaq çətin olur. Yeni işlədicilər üçün proqramı da necə qoşmaq lazımdır, bunu göstərdim. Ümid edirəm ki, videonu bəyəndiniz. Əgər belədirsə, kanalımıza abunə olmağı, videonu isə bəyənməyi unutmayın. Hər birinizi çox sevirəm. Bu cür videoların davamı gəlməsi üçün like butonuna basıb kanalımıza da abunə olmağı unutmayın. Gələn videolarda daha gözəl günlərdə, daha aydınlıq sabahlarda görüşənədək özünüzə yaxşı baxın.